Hadisə bugün səhər saatlarında Sabunçu qəsəbəsi Elşən Mehdiyev 16 ünvanında baş verib. Hadisənin baş verdiyi ərazidə ər arvad İlqar Mehdiyev və həyat yoldaşı Fəalə Mehdiyeva yaşadıkları fərdi yaşayış evində həyatını itiriblər. Dünyasını dəyişən İlqar Mehdiyevin 60 xanımı Fəalə Mehdiyevanın isə 56 yaşı olub. Onların meydi hadisədən təqribən bir saat sonra yaşadıkları evin hamam otağında aşkar edilib. Qonşular tərəfindən xəbər verdilər. Yəni şok vəziyyətdə özümü çatdırdım bura. Üşdüydüm, evdən zəng edilər ki, biz görə bir hadisə baş verir. Evdə kim olub ümumiyyətlə onlar bu həyatını itirən? Heç kim, iki nəfər, ikisi olub. Yaxınlarının və hadisəni ilk görən qonşuların sözlərinə görə ölümə səbəb qaz sızması olub. Qaz olub da, araşdırdılar, gəldilər, dedilər ki, qaz açıq qalıb. Qazdan sızma deyilirdi, yəni nədən sıza bilər, hamamda mı olub, yoxsa mətbəxtə mi, nədən ehtimal olunur, yəni yaxınlısınız, evə gedib gələn adamlar? Hamam otağında qazdan sızıntısına boğulmadı. Hadisə yerində araşdırma aparan hüquq-mühafizə orqanları əməkdaşlarının da ilkin qənaəti qaz sızma olub. Dəqiq səbəb araşdırmalardan sonra məlum olacaq. Gündüz Vaqifoğlu, İlqar Abdullayev, İTV Xəbər.